Acayasının 120.2 metre. Diğer iş materyalleriyle tam sırada ilerliyor. Kimin 19-cu il martın 9-unda Binəqədi Xırdalan şosesində yerləşən evdə kirayədə yaşayan şəxslər arasında baş vermiş mübahisə ölümlə nəticələnib. Belə ki, 25 yaşlı Cavid Həmidli yüksək səslə musiqi dinləyən Şəhriyar Allahverdizadəyə irad bildirəndən sonra onun ürək nahiyəsinə bıçaqla bir zərbə indirib. Aldığı xəsarətdən zərər çəkmiş, hadisə yerində ölüb. 9 mart 2019-cu il tarixli baxış keçirməsi protokolundan görünüb ki, hadisə Binəqədi Xırdalan şosesində vətəndaş Qiyas Niyazova məxsus fərdi evdə baş verib. Otaqlardan birində üzərində bıçaq xəsarəti ilə 1994-cü il təvəllüdlü Şəhriyar Allahverdizadənin meydi aşkar edilib. Axtarış zamanı onun cibindən bıçaq tapılıb. Bir müddət sonra Abşeron rayon polis idarəsinin növbəçi hissəsindən Binəqədi rayon 4-cü polis şöbəsinə qətli törədən şəxsin könüllü gəlib təslim olması barədə məlumat verilib. Buna görə o inzibati əraziyə nəzarət edən şöbənin əməkdaşlarına təhvil verilib. Cavid Həmidli 1994-cü ildə Bərdə rayonunda anadan olub. Orada qeydiyyatda olmaqla Bakı şəhərinin Binəqədi rayonunda kirayədə yaşayıb. Əvvəllər məhkum olunmayıb. Binəqədi rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Şəhriyar Allahverdizadənin ölümünə ürəyin yaralanması ilə müşahid olunan kəskin qan itirmə səbəb olub. Qanında 1,8% qatılığında etil spirti aşkar edilib. İstintaqla müəyyən edilib ki, martın 9-u gecə saat 2 radələrində Cavid Həmidli onunla eyni otaqda kirayədə yaşayan Səbuhi Şirinov və tanışı İbrahim Qasımzadə ilə birlikdə yemək yerkən evin digər otağında kirayədə qalan Şəhriyar Allahverdizadə və Elgiz Seyidov yüksək səslə musiqi dinləməklə onların istirahətini pozublar. Bundan əsəbləşərək həmin otağa yaxınlaşıblar. Səbuhi Şirinov Elgiz Seyidovu çağıraraq onları narahat etdiklərini bildirib və musiqinin səsini azaltmasını xahiş edib. Sərxoş vəziyyətdə olan Elgiz Seyidov musiqinin səsini azaldacağını söyləyəndə Şəhriyar Allahverdizadə otaqdan çıxaraq "Sən kimsən ki, bizə deyirsən, səsi azalt" deyib. Bunu özünə qarşı hörmətsizlik kimi qəbul edən Cavid Həmidli Şəhriyar Allahverdizadənin üzünə yumruqla zərbə vurub onu yerə yıxıb. Ardınca da mübahisəyə müdaxilə etmək istəyən Elgiz Seyidovun sinəsinə də bir dəfə zərbə indirib. Daha sonra öz otağına girib, çarpayda yastığın altına qoyduğu qatlanan ov bıçağını götürüb. Geri qayıdıb, müqamət göstərmək və aktiv hərəkətlər etmək imkanı olmayan Şəhriyar Allahverdizadənin döş qəfəsinə bıçaqla bir dəfə zərbə vuraraq onu xuliqanlıq niyyəti ilə qəsdən öldürüb. İş üzrə dindirilmiş Cavid Həmidli bildirib ki, hərbi xidmətdən Bərdə rayonuna qayıtdıqdan bir müddət sonra işləmək məqsədi ilə Bakı şəhərinə gəlib. Paytaxtda müxtəlif yerlərdə fəhlə işləyib. Binəqədi qəsəbəsində Qiyas Niyazova məxsus fərdi evdə kirayədə yaşayıb. Evin heyətində ayrı-ayrılıqda 4 otaq olub. Pünhan Xəlilov və Səbuhi Şirinovla birlikdə qalıb. Fəhlə işlədiyindən hər gün evə gecə saat 1-2 radələrində gəlib. İcraatında olan 190.046.03 nömrəli cinayət işi üzrə ifadəsini bir daha əyan olan yerində izah edəsini bildirsin. Siz o 91-ci maddədə olan nəzərdə tutan hüquq və vəzifələriniz barədə məlumatlısınız, bilirsiniz. Martın 9-unda işdən gələndə Pünhan artıq yatıb. Onun İbrahim adlı şəxsə 20 manat borcu olduğundan tanışı pulunu almaq üçün onların otağına gəlib. Yemək yiyəndən sonra yorğun olduğundan yatmaq istəyib. Musiqinin səsini azaltmaları üçün sonradan
adlarını bildiği Elgiz və Şəhriyarın yaşadıkları otağa yaxınlaşıb qapını döyüb. Qapını açan Elgizdən mahnının səsini azaltmasını xahiş edib. Bu zaman Şəhriyar otaqdan çıxaraq musiqinin səsini azaltmayacağını bildirib və onu söyüb. Bu səbəbdən aralarında mübahisə yaranıb. Hadisə harada baş verir, kimə qarşı olub, bu barədə bir məlumat verin, bir kameraya bildirin. Kimdən qalırsınız orada? Mən dostum Günhan və Həsən adlı şəxslə qalırdım. Həsən evdə yox idi, Günhan evdə yatmışdı. Öyə gələrsən evdə qonşu otaqda qalan Bərhan şəhərdə qaldı otaqda, uzadan avəliyəmə od vermişdilər. Getdim qapını döydüm, Şəhriyarın dostu çıxdı, dedi ki, dedim ki, ona bir adım bildirim ki, Bərhan Günhan odun aldı. Yatmağa maniçiyi olur. Şəhriyarın dostu mənlə razılaşdı. Və Şəhriyar sonradan gəldi. Mənim arxamız gəldi ki, təhqir edir sözlərlə sən kimsən. Siz hansı otaqda yaşayırsınız? Bizim yaşadığımız otaq sarı qapıdır. Hə, hə, siz zəhmət olması göstərir ki. Dost göstər. Hə, burada yaşayırsınız siz, elə? Bəs o mərhum Şəhriyar Allah vəziyyəlinin yaşadığı hansı otaqda yaşayır, yoxsa göstərir? Bu otaq belə. Hadisə baş verib, hadisə yerini göstərin. Ümumi danışın ki, necə oldu, hansı şəraitdə oldu? Mən oradan otaqdan çıxdım. Yüksək səslə bəli. Gəldim, qapısını döydüm, Şəhriyar dedim. Maqnitofon xodum alın. Burada oldu? Bəli. Şəhriyarın dostu çıxdı, burada mənə razılaşdı. Nə deyir sizə? O var, alaram, kodun alaram. Mən dedim gecən xeyrə qarşı. Allah kömək olsun. Mən göstərdim evə çatanda. Sonra göstərin. Şəhriyar arxamıza gəldi. Yox, hala çatmışdınız siz. Şəhriyar əlini belinə aparıb bıçaq çıxardanda onun kənəsinə yumruqla zərbə vurub. Sonra ona yaxınlaşan Elgizə də zərbə indirib. Şəhriyar yerə yıxılan Elgizi ayağa qaldırarkən ailə üzvlərinin ünvanına nalayiq ifadələr işlədi. Valideynlərini itirdiyindən Şəhriyarın söyüşləri ona çox pis təsir edib. Yaşadığı otağa keçib, yastığın altından özünə məxsus bıçağı götürüb. Qarşısına çıxan Elgizin sinəsindən təpi ilə vuraraq onu yerə yıxıb. Şəhriyar əlində bıçaqla üstünə gələndə öz kəsici aləti ilə onun qoluna xəsarət yetirmək istəyib. Amma bıçaq Şəhriyarın ürəyinə deyib. Mübahisə baş verdi, sonra nə oldu? Qısaya. Dostu gəldi, sonra elə mübahisə zamanı dalaşdı, üstümə bıçaq çıxardı. Mən də keçdim, çəkdim, bıçaq götürdüm, gəldim. Öldürmə məqsədi ilə, qorxunun məqsədi ilə. Birincə bıçaq zərbəsini o atdı, mən bıçaqdan çəkildim. Bir bıçaq zərbəsini mən atdım. Şəhriyara dəyib bıçaq. Nə söyüşdürdü? Konfessiyə nə söyüşdürdü? Cicdə olaq, sən yanında daha da bu uzadan başladı məndən danışmaq. Burada da elə bir söhbət. Aha. Əlim belə atana dedim ki, uşaqlıq eləmə, lazım deyil. Kimə dedin? Şəhriyara dedim. Aha. İstəyirdim ki, onun belə əlini dəsə, belinə atdı, yəni bıçaq çıxartmaq istəyirdi. Bıçağı gördünüz mü, yoxsa yox? Xeyr, hələ bıçağı görmədim. Görməmişdiniz. İstəyirdim, amma əlim belinə atdı. Hiss elədiniz ki, prosto bıçaq çıxartmaq istəyirdi. Aha. Sonra bu bir də əlim belə eləyəndə mən Şəhriyarı vurdum. Hansı layihəsindən? Yüz nahiyyəsindən yumruqla vurdum. Yumruqla vurdunuz? Bəli. Sağ əlinizdən, sol əlinizdən? Sağ əlinizdən. Aha. Dostu vuranda, dostu yıxıldı ora. Söndüm dostu. Dostu niyə vurdunuz bəs? Vurdum. Dostunu da vurdum. Bəli. Dostu yıxıldı ora, içkili haldaydılar. Yəni gələsək, içkiliklər yoxsa çox? Çox içkiliklər. Çox içkiliklər, aha. Şəhriyar dostunu yerdən qaldıranda sağa çıxartmışdı. Yeri tərəsim sənin dediyi içkiliklər. Şəhriyar sənin dediyi. Mən girdim içəridim, sizin sarfaya, hansı sarfaydı? Bu sarfaydı. Bura. Yastıq da həmin yastıqdır. Bəli, bəli, bəli. Sağa götürdüm və çıxdım. Çıxanda Şəhriyarın dostu ilə qalaqlaşdım. Çıxdım. Bura çatanda mən, Şəhriyarın dostu mənə sarı gəldi. Mən bıçağı gizlətdim. Dedim ki, get də, xatara bana uzadın. Şəhriyara dediniz siz? Yox, Şəhriyarın dostuna. Dostuna, hə. Bu etiləkən üstündə ola ola. Bəli, burada ola. Şəhriyarın dostu daha da üstündə gələndə bunu təqdən vurdum. Burdan təqdən mi vurdun? Bəli, təqdən vurdum, yıxıldı ora. Ha, bak, bula, hansı nahi, hər işlə göstərir. Bundan getdi, yıxıldı ora. Aha, bu nahi, ya. Yıxıldı ora. Burada Şəhriyar üstümə gəldi, mənə bir bıçaq zərbəsi atdı. Bıçaqdan yayındım, bir bıçaq zərbəsi mən bula. Sonra evdən çıxıb gedib. Yolda təsadüfən rastlaşdığı uzaq qohumu Çəmən Hüseynova kirayədə qaldığı evdə
qonşuları ilə dalaşdığını danışıb və ondan ora gedib vəziyyəti öyrənməsini xahiş edib. Az sonra kəmənə zəng edəndə qohumu ona Şəhriyar adlı oğlanın öldüyünü deyib. Kəmən yanına qayıtdıqda pulunu, telefonunu və saatını ona verib taksi ilə Abşeron rayon polis idarəsinə gedib. Sizə ya Şəhriyar tərəfindən ya onun adını qeyd eləmirsiniz. İstintaq zamanı məlum olmuşdur ki, ev gizlidir. Həmin o şəxs tərəfindən hər hansı bir xəsarət yetirilmişdir. Sizə heç bir xəsarət yetirməyib. Bəs o belə mübahisə vaxtı, barmaq olacaq, zədələnmişdir. Barmaq arxayasına xəsarət yetirilmişdir. Bəli, bəli, bəli. Bundan başqa mübahisə etdiyiniz şəxslərdən olan deyil ki, müfadəsi göstərir ki, siz tək yox, 3 nəfərlə olaraq hücum edib ki, qapısınız olmuş. Bunlar nə deyə bilərsiniz? Pünhan olubdu. Pünhan üçəndə yatmış olub, qulağında qulaq çıxıdan. Mən tək getmişəm, başqa bir adam olmuş. Yəni, hadisən amma görmüyüm, deyə bu? Xeyr. Hadisə yerində başqa kənar şəxslər, şahidi olan şəxslər var idi. Bəs bunlarla sizin əvvəllər ağızda hər hansı bir dava dalaş olsun, hazır olsun? Birinci əvvəldi, mən onları görürdüm və onların qapısını döyürdüm. Nə, hansı müddətdə? Onlar nə vaxta yaşayır burada, siz nə vaxta yaşayırsınız? Mən 10 gün müddətində pünhan vasitəsilə gəlmişdim bura. Bura 10 gün gəlmişdiniz, bəs onlar? Bilmirəm. Əvvəllər aranızda... Görməmişəm, heç. Ünsiyyətiniz, nasibətiniz oldu. Bunlar sərxoş olduğu halda, siz bunu bilirsiniz, burada onsuz da bunlar yıxıldılar, düzdür. Niyə görə bıçaqdan istifadə elədiniz? Yenə də yumruqla vura bilərdiniz bu zərərsizləşdirilmişdir. Siz ona bıçaqla xəsarət yetirən vaxt, bıçaqla yetirmişsiniz də, bıçaqla xəsarət yetirən vaxt, bəs hiss elədiniz ki, bıçaqla dəyilmi, dəyilmi? Mən hiss elədim bıçaqla dəyildi, amma bilmədim harasından dəyildi. Və buradan çıxıb oturur taksiyə. Təşkilatçı xərəsət üzrə. Bəli. Zərər çəkmiş Elgiz Seyidov ifadəsində göstərib ki, Şəhriyar Allahverdizadə ilə birlikdə işləyib. Martın 8-də Şəhriyar nişanlısı ilə görüşmək üçün evdən çıxıb. Axşam qayıdandan sonra dostu ilə təxminən 12-13 şüşə pivə içiblər. İçki qəbul edərkən yüksək səslə musiqiyə qulaq asıblar. Gecə saat 2 radələrində yaşadıkları otağın qapısı döyülüb. Qapını açanda tanımadığı 3 nəfərin gəldiyini görüb. Cavid adlı şəxs bir heyətdə qaldıqlarını söyləyərək mahnının səsini bir az azaltmasını xahiş edib. Arxasınca qapıya çıxan Şəhriyar Cavidlə kobud danışdıqda o yaranan narazılığın qarşısını almaq üçün həmin şəxslərə getməklərini və musiqinin səsini azaldacağını bildirib. Həmin an Cavid yumruqla birinci Şəhriyarı, sonra isə onu vurub. İkinci dəfə Cavid ona pilləkənin yanında dayananda zərbə indirib. Şəhriyar onu ayıldaraq ayağa qaldırıb və otağa aparıb. Sonra qəflətən dostu yerə yıxılıb. Onun sinəsindən qan axdığını görüb. Təcili tibbi yardım briqadası gələndə Şəhriyar artıq keçinib. Zərər çəkmiş şəxsin hüquqi varisi Vahid Allahverdiyev ifadəsində göstərib ki, martın 9-u səhər saat 10-da oğlunun nişanlısı zəng edərək Şəhriyarın kirayda qaldığı ünvanda qətlə yetirildiyini xəbər verib. Oğlunun meydini götürmək üçün Mingəçevirdən Bakıya gəlib. Dəfn mərasimindən sonra ona məlum olub ki, Şəhriyar aralarında yaranan mübahisə zamanı Cavid adlı şəxs tərəfindən öldürülüb. Məhkəmə iclasında Cavid Həmidli ittiham üzrə özünü təqsirli bilib. O, cavan olmasını, cinayəti Şəhriyar Allahverdizadənin onun valideynlərini təhqir etməsi nəticəsində törətdiyini bildirərək, məhkəmədən barəsində yüngül cəza təyin edilməsini xahiş edib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə qanunla müəyyən edilmiş qaydada cəza verilməsini xahiş edib. Məhkəmə hesab edib ki, ibtidai istintaq orqanı təqsirləndirilən şəxsin əməlini tövsif edərkən, işin bütün hallarını tam araşdırmayıb, ziddiyyətli məqamları nəzərə almayıb və nəticədə kobud səhvə yol verib. Cavid Həmidliyə qarşı əsassız olaraq Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə və 120.2.9-cu köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə maddələri ilə
daha ağır ittiham irəli sürülüb. Məhkəmə hesab edib ki, təqsirləndirilən şəxsin əməli Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsinə tövsif edilməlidir. O 120.1-ci, 221.1-ci xuliqanlıq və 228.4-cü qanunsuz olaraq soyuq silah əldə etmə, satma və ya gəzdirmə maddələrində nəzərdə tutulmuş sanksiya həddində cəzalandırılmalıdır. 2020-ci il iyunun 4-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Cavid Həmidli 11 il müddətinə azadlıqdan məhrum olunub. 2020-ci il sentyabrın 16-sında Suraxanı rayon 31-ci polis bölməsindən 1994-cü il təvəllüdlü Orxan İsayevin aldığı bıçaq xəsarətindən ölməsi barədə rayon prokurorluğuna məlumat verilib. Araşdırma zamanı hadisənin Əmircan qəsəbəsində baş verməsi məlum olub. 50 manat pul borcuna görə yaranan mübahisə zamanı 20 yaşlı İmran Cərullayev üzərindəki bıçaqla qəsdən Orxan İsayeva 2 dəfə zərbə endirib. 2020-ci il sentyabrın 16-sı saat 23 radələrində Suraxanı rayon 31-ci polis bölməsinə Əmircan qəsəbəsi Səttar Bəhluzadə küçəsi 95 ünvanında bıçaqlanma hadisəsi baş verməsi barədə məlumat daxil olub. Bir müddətdən sonra məlum olub ki, 3 saylı şəhər xəstəxanasına çatdırılan 1994-cü il təvəllüdlü Orxan İsayev dünyasını dəyişib. Hadisə yerinə baxış zamanı asfalt üzərində olan qan ləkələrindən nümunələr götürülüb. Baş vermiş cinayət müşahidə kameraları tərəfindən qeydə alınıb. Keçirilmiş təxirə salınmaz istintaq hərəkətləri ilə cinayətin Əmircan qəsəbəsində yaşayan 2000-ci il təvəllüdlü İmran Cərullayev tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Əməliyyat axtarış tədbirləri nəticəsində həmin gecə Cərullayev həbs olunub. Onun ifadəsi əsasında Bülbülə qəsəbəsində yaşayan 1997-ci il təvəllüdlü Elşad Əliyev saxlanılıb. Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Orxan İsayevin ölümünə sol ağciyər arteriyasının yaralanması nəticəsində baş vermiş kəskin daxili qan itirmə səbəb olub. İstintaqla müəyyən edilib ki, sentyabrın 16-sında İmran Cərullayev, qardaşı Əli Murad Cərullayevin Orxan İsayeva 50 manat pul borcunun olmasını öyrənib. Buna görə dostu Elşad Əliyev ilə birlikdə Səttar Bəhluzadə küçəsi 95 ünvanında Orxan İsayev ilə görüşüb. Qardaşının hansı səbəbə görə borc pulu aldığını soruşarkən, sonuncu heç bir açıqlama vermədən bildirib ki, bu məsələni özü və Əli Murad bilər. Bundan hiddətlənən İmran Cərullayev üzərindəki mətbəx bıçağı ilə Orxan İsayevin qarın nahiyəsinə və döş qəfəsinə zərbələr endirib. Bu hərəkəti ilə o zərər çəkmişi qəsdən öldürüb. Xuliqanlıq hərəkətlərini Elşad Əliyevlə birlikdə davam etdirərək Orxan İsayevin qohumu Ravil Qafarova da bıçaqla xəsarət yetirib. İş üzrə dindirilmiş İmran Cərullayev bildirib ki, sentyabrın 16-sında evdə olanda qardaşı Məhəmməd anasının telefonuna zəng edib Orxan İsayevin digər qardaşı Əli Muradı aralarındakı pul məsələsinə görə axtardığını deyib. Buna görə o Məhəmməddən xahiş edib ki, Orxana zəng vurub ona univermağın qarşısına gəlməsin desin. Heyətdən çıxanda hər ehtimala qarşı özü ilə mətbəx bıçağı götürüb. Qardaşı əksər vaxtını dostu Elşad Əliyev ilə keçirdiyi üçün sonuncuya zəng edib. Elşad ona Əli Muradla birlikdə Əli adlı şəxsin heyətində oturub söhbət etdiklərini söyləyib. Həmin ünvana yollanıb qardaşına Orxan İsayevin borca görə onu axtardığını deyib. Əli Murad Orxandan aldığı borcun səbəbini ona açıqlamayıb. Buna görə aralarında mübahisə yaranıb. Elşad onunla birlikdə görüşə gedib. Əli Muradın nəyə görə ondan borc götürdüyünü soruşduqda Orxan onunla aqressiv danışmağa başlayıb.
Elşada səbirli olub, kənarda dayanmasını desə də, dostu yanlarına yaxınlaşıb. Söhbətlərinə müdaxilə etdiyinə görə Orxan əsəbləşərək Elşadla mübahisə edib. Sol tərəfində Orxan, sağ tərəfində isə Elşad dayanıb. İsayev üzünü ona tərəf çevirərək əsəbi halda 50 manatı verib verməyəcəyini soruşub. O da bu cür rəftar etdiyin üçün sənə pul verməyəcəyim deyib. Orxan söyüş söydüyünə görə belindən bıçağı çıxarıb və qarın nahiyəsinə zərbə indirib. Həmin an avtomobildən çıxan Ravil Qafarovun onlara tərəf gəldiyini görüb və ikinci zərbəni Orxanın sinəsinə vurub. Elşadın arxasınca qaçan Ravil yolun kənarında çatıb yumruq zərbəsi ilə onu yerə yıxıb. Dostuna kömək etmək üçün arxadan Ravilə bıçaqla xəsarət yetirib. Yaralanan şəxs 31-ci polis bölməsinə tərəf qaçıb. Bir az onu təqib edəndən sonra yolda fikirlərini dəyişərək dayanıblar və dəmir yolu xəttinə doğru gediblər. Təqsirləndirilən şəxs qismində dindirilmiş Elşad Əliyev bildirib ki, sentyabrın 16-sında görüş vaxtı sakit tərzdə danışmasını məsləhət görəndə Orxan İsayev onunla mübahisə edərək bu işə qarışmamasını deyib. İmran birinci zərbəni vuranda Orxan onun qolunu buraxıb, dostunun zərər çəkmişi ikinci dəfə vurduğunu görməyib. Görüşə gedərkən məqsədləri dava etmək olmayıb, sadəcə borc məsələsinə görə İmran Orxanla söhbət etmək istəyib. Bundan əlavə Elşad Əliyev ifadəsində göstərib ki, may ayının ortalarında əvvəllər tanımadığı Xəyal Sultanov Instagram sosial şəbəkəsində onun şəklini hekayə bölməsində paylaşaraq barəsində nalayiq ifadələr yazıb. O Xəyaldan kim olduğunu soruşaraq ona görüşməyi təklif edib. Mayın 25-i saat 20 radələrində qardaşı və dostu ilə Montin qəsəbəsinə Şahin Mustafayev küçəsində yerləşən ticarət mərkəzinin qarşısına gediblər. Təxminən 15-20 dəqiqədən sonra iki nəfərin gəldiyini görüblər. Avtomobildən düşüb onlarla mübahisə etməyə başlayanda həmin şəxslərdən biri qaçıb. Digərinin üzünə yumruqla zərbə vuraraq ona burun sümüklərinin təlpəli sınıqları ilə nəticələnən xəsarət yetirib. İstintaq zamanı həmin şəxsin Fərid İsmayılzadə olmasını bilib. Hadisə yerindən qaçan isə sosial şəbəkədə onu təhqir edən Xəyal Sultanov olub. Zərər çəkmiş şəxsin hüquqi varisi Elkin İsayev ifadəsində göstərib ki, sentyabrın 16-sı saat 22 radələrində Orxanın qaynanası zəng edərək oğlunun bıçaqlandığını və 3 saylı xəstəxanada olduğunu bildirib. Xəstəxanaya çatanda qəbul şöbəsində ona artıq Orxanın öldüyünü deyiblər. Şahid Əli Murad Carullayev bildirib ki, Orxan İsayevlə birlikdə Gənclik metrosunun yanında fəaliyyət göstərən restoranda işləyib. Mütəmadi narkotik vasitələr qəbul ediblər. 2019-cu ilin payızında Orxan İsayevin övladının ana bətnində vəfat etdiyini bilib. Dostu bunun narkotik maddə qəbul etdiyinə görə baş verdiyini bildirib. 2020-ci il sentyabrın 16-sında günorta Əmircanda Univermağın qarşısında görüşüblər. Orxan psixotrop maddələr alması üçün 50 manat pul verəndə ona yarım saata qayıdacağını deyib. Narkotik və psixotrop maddələri əsasən Bülbülə qəsəbəsində yaşayan tanışından alıb. Lakin həmin şəxs evdə olmadığı üçün narkotik maddə ala bilməyib və bu səbəbdən onu gözləyən Orxanın yanına qayıtmayıb. Məhkəmə iclasında İmran Carullayev və Elşad Əliyev ittihamlar üzrə özlərini qismən təqsirli biliblər. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxslərə ən ağır cəza verilməsini xahiş edib. Məhkəmə nəticəyə gəlib ki, İmran Carullayev Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 221.3-cü xuliqanlıq silah və ya silah qismində istifadə edilən əşyalarla törədildiyi də
Elşad Əliyev Cinayət Məcəlləsinin 221.3-cü və 228.4-cü qanunsuz olaraq soyuq silahı əldə etmə, satma və ya gəzdirmə maddələri ilə təqsirli bilinərək onlara həmin maddələrin sanksiyası həddində azadlıqdan məhrum etmə növündə cəza təyin edilməlidir. 2021-ci il iyunun 30-da Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İmran Carullayev 18, Elşad Əliyev isə 4 il müddətinə azadlıqdan məhrum olunublar.